Salam dəyərli izləyicilər. Bu gün sizlərə, deməli, Binə qəsəbəsində Süsçülük safxoza arasında birbaşa sahibi tərəfindən satılan şəxsi bir evi təqdim edəcəyik. Evin tam qarısındayıq. Ümumi 2.5 sotdadır. Evin ətrafı tam yaşayışdır. E, yəni evlərdir. Baxın, məhəllənin tam girişindədir ev. Evin yan tərəfləri yağış suyu axmaması su üçün beton tökülübdür. Görürsüz? qarşı tərəfinə və yan tərəfinə gələrkən ətraflı baxarsınız. Gördüyünüz bu evdir, keçək həyətə. İlk öncə baxacağıq daha sonra isə evin içərinə. İmmobil 2.5 sotdadır, 2 maşın daxil olan. Həyət var, baxın bu hissəyə. 2 maşın çox dax rahat daxil olur. Krossla antenanı görürsüz. Ev yerdən kürslüdür və 4 bir tərəfdən cüt daşla tikilibdir. 2 maşın bu hissəyə çox rahat daxil olur. Evin giriş hissəsinə keçək. Evin arxa tərəfində bağ olan hissə var. Orda meyvə ağacları əkilibdir. E, Əldamı var, əlavə əşyaları yığmaq üçün və s. Həmçində ehtiyac su çəndi mövcuddur. Bəzi əşyalar evdə qalmaq şərtindən satılacaq. Mən bunları sizə qeyd eləyəcəm ətrafını sahəyə baxaq. Görürsüz meyvə ağacları əkilibdir burada. Birazdan isə keçəcəyik evin içərisinə baxmağa. Görürsüz, iki maşın rahat daxil olur bu hissədə. Bağ olan sahə buradır. Ehtiyat su çəndi və burada əl dam var. Hazır kombili geniş evdir. faxada. İndi isə keçək evin içərinə. Keçək indi evin içərinə baxaq. Ümumi bir daha qeyd edirəm 2.5 sotdadır. Evin tikili sahəsi 104 kvadratmetrdir. Şəxsi tikili evdir, birbaşa sahibi tərəfindən satılır. Dörd tərəfi cüt daşdır. Evin koridor hissəsidir. Dəhliz çox genişdir. İndi dəhlizlə bağlı müəyyən məqamlar var, onları sizə qeyd eləyəcəm. İstili sistemi hazır kombidir və evdə qalacaq. Yəni hal-hazırda da evdə yaşayış var, şəxsi evdir. Giriş qapısından daxil olduqda ilk öncə e, evin yataq otağı yerləşir. Baxaq. Belə bir gözəl, geniş yataq otağı var. Kondisioner evdə qalmaq şərti ilə satılır. Otaqlar hamısı işıqlıdır. Baxaq. Bəzi əşyalar evdə qalacaq, bunları qeyd edəcəm. Yataq otağına baxdıq. Birbaşa sahibi tərəfindən satılır. E, çox gözəl evdir. Təmir işləri cəmi 1 il öncə təmir işləri görülübdür. Şəxsi tikili, bir daha qeyd edirəm, evdir. Dəhlizdə bu hissə e, qonaq otağı kimi istifadə olunur və burada gördüyünüz nə əşyalar varsa, hamısı qalacaq. Yəni əşyalar evdə qalmaq şərti ilə satılır. Baxın bu hissədən də Ətraflı göstərim sizə. İstilik sistemi, kombidir. Evin qiyməti ilkin qiymət kimi 42.000 manat təyin olunubdur və ev sahibi bildirdi ki, müəyyən endirim olunacaq. 42.000 manata Binəqəsəbəsində, Sütçülük saxxozu ərazisində, e, deməli Qardaşlar e, restoranına yaxın ərazidə və Ülvi market var. Ülvi marketdən evə hardasa 1 kilometr məsafə var. Yaxınlıqda, məsələn, market tərəfdə, yaxınlıqda məktəb də mövcuddur. Bu hissə isə evin mətbəxidir. Mətbəx mebeli mənzildə qalmaq şərti ilə satılır. Hazır kombi var, qalacaq. Kondisioner qalacaq. Qonaq otağında göstərdiyim əşyalar var. Onlar e, hamısı qalacaq mənzildə. Dəhlizi bir daha göstərim. Dəhlizin uzunluğu ümumi 9 metrdir. Eni isə hərsa 2 metr 30 sm və ya da 2 metr 50 sm olmalıdır. Dəhlizin baş tərəfində isə sanitar qovşaq yerləşir. Hamam tualet birlikdədir. Baxın, evin sanitar qovşağı. Əlağa bütün utkada var kombidən əlağa. Burdan baxaq bir daha dəhlizə. Əslində evin tikili sahəsi kifayət e, qədər böyükdür. Evin sahibi bildirdi ki, məsələn, evdə qonaqlar çox olanda hətta bu dəhliz kifayət qədər genişdir. Bu hissədə stoldu, stuldu yerləşdirib bu hissədə də qonaqların əyləşməsi mümkündür. Birbaşa sahibi tərəfindən satılır. Evin sənədi bələdiyyə sənədidir. Videonun aşağı hissəsində ev sahibinin nömrəsini görəcəksiniz. Əlaqə saxlaya bilərsiniz, bütün suallarınızı verə bilərsiniz. E, Unutduğumuz ola bilsin bəzi məqamlar varsa, videonun üzərində yazılı formada qeyd eləyəcəyik. Həmin məlumatlara da baxarsınız. Bina qəsəbəsində sütçülük sat poza ərazisində Ülvi marketə hardasa 1 kilometr məsafədədir və qardaşlar restoranına da çox yaxın ərazidir. Evin yaxınlığında məktəb var, avtobus dayanacağı düz evin yaxınlığındadır və ətrafda tam yaşayışlı ərazidir. Bu günlük bizdən bu qədər. Diqqətiniz üçün təşəkkür edirik. Videonu bəyənməyi və öz rəylərinizi yazmağı unutmayın.